Rusiya prezidenti Vladimir Putin qərbdəki aqressiv bəyanatlara cavab olaraq Müdafiə Nazirliyinə Rusiya çəkindirmə qüvvələrini xüsusi döyüş növbəçiliyi rejiminə keçirməyi əmr edib. Bu barədə TASS məlumat yayıb. Putin, Rusiyanın Müdafiə Naziri Sergey Shoigu və Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimovla görüşündə qeyd edib ki, qərb Moskva ilə münasibətlərdə aqressiv bəyanatlara yol verir. Buna görə də Müdafiə Nazirinə və Baş Qərargah rəisinə Rusiya ordusunun çəkindirmə qüvvələrini xüsusi döyüş növbəçiliyi rejiminə keçirməyi əmr edirəm deyə o bildirib.